Rusiyanın Ukraynaya hücumundan sonra Rusiyada partizanlar aktivləşib. Bu barədə The Insider nəşri məlumat verib. Partizanlar hərbi komissarlıqları yandırır, dəmir yolu vasitəsilə hərbi texnikanın daşınmasına mane olur. Bu müddət ərzində hərbi komissarlıqları 23 hücum olub. Onlardan 20-sində Molotov kokteylindən istifadə edilib. Bu hücumların arxasında solçu anarxistlər, ultrasağçılar və Ukrayna pərəst fəallar dayanır. Həmçinin müharibə başlayandan 63 yük qatarı reisdən düşüb. Buna görə də məsuliyyəti qeyd olunan qruplar üzərinə götürüb. Onlar Ukraynaya silah daşıyan qatarların hərəkətinə mane olmağa çalışır və buna nail olabilir.